Baş sponsor Gazelli Kafe. Sponsor Sintra şirketi Su Resulları. Yox, hər gün bayram münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Günləri xoş olsun, ruzuları bol olsun, üzləri həmişə gülsün. Bayramınız bir daha mübarək olsun. Hər zaman hər şey ürəyiniz istəyən kimi olsun, hörmətli xanımlar, cənablar. Bayramınız mübarək olsun. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, bizə baxan bütün Azərbaycan xalqı. Bayramınız mübarək olsun, inşallah hər şey bütün hər kəsin ürəyincə olsun. Və bugün söhbətsiz olaraq MTV Azərbaycanda yenə sizin qarşınızdayıq və xüsusi bir buraxılışla, bayram buraxılışı ilə sizin qarşınızdayıq. Bugün bayram olduğuna görə, xüsusi qonağımız olduğuna görə və ümumiyyətlə, bilirsiniz də, Novruz bayramı yeni fəsil, yeni ab-hava, yeni həyəcan və gözəlliklərlə dolu bayram olduğuna görə elə bax bu məkanda və belə bir gözəl havada istədik sizin qarşınıza çıxaq ki, burdan o tərəfə də sizin qəlbinizə elə bahar sevinci gətirə bilək. Bir daha bayramınız mübarək olsun deyirik və bugün bizim qonağımız Azərbaycan muğam sənətinin əsas sütunlarından biri, çox gözəl xanəndə və sənətkarımız Azərbaycanın xalq artisti Səkinə İsmayılovadır. Hər vaxtınız xeyir olsun. Mən də hər bir bizi salamlayıram. Və bugün bizə baxan, ekranları qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Bu bayram münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Günləri xoş olsun, ruzuları bol olsun. Üzləri həmişə gülsün. Sizi hər an, hər verilişdə və hər yerdə görmək olmur. Və bugün burada olmağınız əslində bizim üçün çox sevindirici haldır. Və niyə Səkinə xanım belə seçicidir? Bir çox sənətkarlarımız gilə eləyir ki, verilişlər, aparıcılar belə olur və s. və ilaxır. Bu səbəblərdən efirlərə çıxmırıq və ya bizə özümüzlə bağlı, sənətimizlə bağlı deyil də, tam bizə aidiyyatı olmayan mövzularla bağlı yanaşırlar ona görə. Sizdə də eyni məsələlərdir. İlk öncə istəyirəm, sizin bu yeni yaranan telekanalımızı təbrik edəyəm. Uğurlar arzu edəyəm. Hər şey ürəyimizcə olsun inşallah. Və inanıram ki, belə də görürəm əhval-ruhiyyədən ki, burada doğrudan da həm baxımlı, həm belə deyək, bir səviyyə sözü çox işlənir. Amma hər halda Azərbaycanımızın müxtəlif janrlarına həsr olunmuş musiqilər burada olacaq. Bütün bunları gördüyüm üçün, bax, məhz bugün mən bugün buradayam. Sizin qonağınızla belə bir gözəl gündə, özəl gündə buradayam və bununla da məmnunam. Bizim verilişimiz söhbətsizdir. Adı belədir və söhbətsiz, əslində söhbətsizsiniz və ola bilər ki, maksimum dərəcədə çalışırıq ki, qarşımızda əyləşən, bizim qonağımız olan hörmətli insanları da tamaşaçılarımıza tanımadıqları yönləndə tanıdaq. Mənə çox maraqlıdır, hər bir işdə, hər bir işlə məşğul olan işinin sənətkarı öz işinə hər hansısa bir xırda və ya böyük xüsusi bir cığır açır. Sizin muğam musiqisində, muğam sənətində özünə məxsus açdığınız bax o cığır, sizə, məhz sizə xas olan o xüsusiyyət nədir? Birinci buradan başlayaq ki, mən ilk addımlarımı opera səhnəsindən atdım və opera səhnəsindən oradakı, belə deyək, muğam operaları ki var, yazılanlar, demək olar, hamısında
mən baş rollerin baş qəhrəmanları surətlərini yaratdım. Ve bu da mənim nəsib olandır. Çünki elə olub ki, bizim elə opera müğənnilərimiz olub ki, oradakı rollerin biri ilə kifayətləniblər, uzağı ikinci rol ilə kifayətləniblər. Amma tamlıqdakı bütün muğam operalarında iştirak eləmək və bütün muğam operalarında qəhrəmanları yaratma, bu əlbəttə ki, bu da hər adama, hər sənətkara nəsib olmuyor. Buradan dünyaya çıxdım. Bütün dünya, Avropa, Amerika, yəni bütün belə deyək də qapılarını üzümə açdı deyərdim. Yəni sənətimizin, muğam sənətimizin üzünə açıldı. Bu mənim sənətimin özəlliyi olub ki, mən böyük sənətkar, dahi sənətkar Rəşid Beybutovla demək olar ki, bir çox ölkələrdə səfərdə oldum. Və Rəşid Beybutov kimi bir dünya şöhrətli xanəndənin mənə diqqət göstərməsi, yəni o devirdə gənc bir ifaçıya, məni öz kollektivinə dəvət eləməsi və məni özü ilə hansısa qastrol səfərlərinə aparması, bax bu mənim Allahın mənə bəxş elədiklərindəndir. Mənim özümün də bu sənətdə elədiklərim olub. İlk dəfə olaraq xanımlar içində qaval ifaçılığını, çətinliyini öz çiynimə götürdüm ki, bəli, əgər bir xanım xanəndə xanəndəlik sənəti ilə məşğuldursa, muğamlar ifa edirsə, deməli, bunun da ötəsindən gəlməlidir. Yəni, ona qədər haradasa xanımlar bir dekor kimi o qavalı tuturdular, arxada onları müşahid edən ritm var idi. Amma bunu mən elə bir çətin, belə ağır bir səfərdə, yəni məsuliyyətli bir səfərdə belə deyək, özü-özümü müşahid eləyib, ona yaxın bir konsert oxumaq, bu asan deyil. Və əlbəttə ki, musiqi tariximizdə xanımlardan ibarət bir üçlük yaratdım 90-cı ildə. 92-ci ildə artıq biz Fransanın Paris şəhərinə dəvət olundu. 99-cu il idi. İran İslam rejimi, bilirsiniz ki, orada xanımların səhnəyə çıxmasına qadağa qoymuşdu. 99-cu ildə bu rejim ki, öz fikrini dəyişdi və nəhayətə ki, bir xanımı icazə verdilər ki, səhnəyə çıxsın. O mən oldum. Bayaq söylədiniz ki, mənə qismət olub opera səhnəsində də obrazlar yaratmaq. Sizin aktrisalıq qabiliyyətiniz də onda kifayət qədər var. Bilirəm ki, zamanında da sizi filmə çəkmək istəyirlər, həyat yoldaşınız icazə vermir. Bəli. Amma indiki zamanda sizi bir filmə, bir aktrisa olaraq dəvət etsələr, bir obraz olaraq, indi yəqin ki, olar. Bilirsiniz, tarixi bir əsər olsam, yenə də tarixi qəhrəmanlarımızdan biri olsaq, təbii ki, və məmuniyyətlə. Siz musiqi sahəsindəsiniz, muğam ifaçısısınız, səhnə insanısınız, yaradıcı adamsınız. Bu deməkdir ki, sizin qəlbinizdə mütləqdir ki, sevgi aşır daşır. Və mütləqdir ki, Səkinə xanım, Səkinə İsmayılova gənc vaxtlarında, ailə həyatı quranda böyük bir sevgi, böyük bir hörmət və böyük bir məhəbbətlə ailə həyatı qurub. Mənim qurduğum ailə, mənim ömürgün yoldaşım, mənim öz qohumumdur. Və biz uşaqlıqdan bir yerdə, belə deyək, böyümüşdük, bir-birinin gözünün qarşısında böyümüşdük. Və mənim sənətə gəlişimi, hələ uşaq vaxtından, lap uşaq vaxtından, İnandırım, o söhbəti qoyub, bu söhbət keçmək istəyirəm. Mənim haqqımda bir film çəkdilər, bədii sənədli film. Orada mənim haradasa bir arxivlərim indi uşaq səsimi də tapıb, orada həmin o filmdə bir yer alıb o filmdə. Yəni, uşaqlıqdan bu sənədlə məşğul olmuşam və o məni təbii ki, görürdü mənim sənətə olan bağlılığımı, istəyimi. Və razılığıyla da biz ailə qurduq. Hər bir gənc ailə quranda onun o ailənin belə deyək də möhkəmlənənə qədər onun çətinlikləri var. Bizdə də belə çətinliklər təbii ki oldu və bizim üçün böyük sözü dinləmək, böyük sözünə qulaq asmaq bu bizim necə deyərlər
ən ündə gedən, bizi elə bilin ki, bugünkü günə də gətirib çatdıran həmin o məsləhətlər, o fikirlər, o sözlər olub. Və biz onların məsləhəti ilə əlbəttə ki, gəlib bu günlərimizə çıxdı. O söz-söhbətləri də böyüklər məsələlərə qarışırdı, işə qarışırdı və o söhbətlər həll olurdu, bəli. Söyləyirlər ki, necə olurdu ki, o vaxtki ailələr belə uzun illər, çox-çox 10 illiklər bir yerdə yaşayırdı. İndikilərdə o elə deyil. Deyirlər ki, o vaxtı biz qırılan nəyisə təmir edirdik, atıb təzəsini almırdıq. Onun çox gözəl fikirdir. Bəli. Ona görə də yəni belə uzun müddətli ailə həyatları olub və xoşbəxt ailə həyatı olub, heç nəyə baxmayaraq. Həyat yoldaşınızın müsahibələrinizin birində söyləmişsiniz ki, əgər mən estrada ifaçısı olsaydım, qətiyyən mənə imkan verməzdi. Bəli, böyüklər də, böyüklərimiz də. Muğam ifaçısı olduğuma görə mənə icazə verdi. Amma həyat yoldaşınız olubmu ki, sizə bir dəfə də çönsün desin ki, uğurlarınızı görəndə, keçdiyiniz sənət yolunuzu görəndə, sizlə fəxr elədiyiniz, sizinizə söyləsin ki, mən sizlə fəxr edirəm. Fəxr edirəm ki, mən... Yo, o çoxdan oldu. Elə o vaxtlar bir müddət belə bir münaqişələrdən sonra... Hətta belə olurdu ki, mən bir tədbirlər olurdu ki, o tədbirə məsələn xüsusi olaraq mən dəvət olunurdum. Neysə bəhanə eləyib getməmək istəyəndə mənə deyirdi, sən niyə belə eləyirsən? Sən ora getməlisən axı. Görürsən ki, ora ancaq səni dəvət eləyirək. Yəni məsələn belə artıq o özü narahat olurdu ki, niyə mən ora getmirəm? Mən Bakıda doğulmuşam, Bakıda böyümüşəm, Bakı əhliyəm belə deyək də. Bilirsiniz ki, bizim bütün hər bir yerdən olan xanəndələrimizin, bizim Bakı kəndlərinin, 32 kəndinin, deyərdim ki, onların yaradıcılığında bütün xanəndələrin, bu aiddir, hər bir regionuna olan xanəndələrə aiddir ki, bizim o kəndlərimizin nə böyük bir məktəb keçiblər bizim o kəndlərdə, o məclislərdə, o toylarda. Çünki o xanəndələr hamısı gəlib Bakıda, o məclislərdə yetişiblər. Bizim məsələn Bakı kəndlərində belə muğam biliciləri var ki, yəni mən deyim ki, bəlkə hər xanəndə də gedib orada baş çıxarda bilməz ki, getsin orada elə nə gəldi oxusun. Yəni, mütləq oralara gedəndə bu gün də elədi ki, o xanəndələr özlərini biraz yığırlar ki, mən hara gəlmişəm və nə, burada nə oxumalıyam. Hətta mən bir muğam dəstgahı çəkiləndə, onlar məsələn, elə birində təzə çəkilirdim, evdən deyirdilər ki, filan muğamı da oxuyur. Bəlkə də mənim bu gün, ki mənim o, belə deyək də, o ilklərdən, o ki, mənə aid olan ki işlər ki var ki bütün dəstgah muğamları məsələn mən bir xanım xanəndə olaraq ifa elədim hamısını. Bax bəlkə onların da təkid oldu. Söylədiniz ki hətta bəzi muğam ifaçıları belə gedib müəyyən bir muğam bilicilərinin yanında, muğam ifaçılarının yanında baş çıxarda bilməz. Baxmayaraq ki, onlar da muğam ifa edir. Bəli. Və gəlin razılaşaq ki belə bir fikir var. Əgər ifaçı xanım və ya bəy fərq yoxdur. Muğam ifa edirsə, artıq o ciddi qəbul olunur, artıq o hörmətli qəbul olunur və artıq o istedadlı qəbul olunur. Amma estrada janrı, pop janrında ifa edənlərə biraz dırnaq arası da yanaşırlar, biraz onların səsinin var olub olmaması haqqında da söhbətlər gedir ki, kiminsə səsi var, kiminsə səsi yoxdur. Muğam ifaçıları arasında hər muğam oxuyanın həqiqətən mi o muğamın bilicisidir, həqiqətənmi, hər muğam oxuyanın da elə bir möhtəşəm, bütün muğamlara gedən səsi var və muğam ifaçıları, peşəkar, sənətkar muğam ifaçıları arasında söhbətlər olanda olurmu ki, söyləyirlər ki, lan kəs, elə də yaxşı, güclü ifaçı deyil, necə ki, estrada, pop janrında olan kimi. Olurmu elə şeylər? Təbii olur. Muğam ifaçıları da bir üç qismə bölünür. Bəm, orta səs, zil səs. Var ki, bəm səs. Var bəm, orta səs. Deməli, tam xanəndə. Tam sən, belə deyək də, bizim kimi bütün muğamların bu qapısından girib, o bürü qapısından çıxmaq üçün belə deyək də. Deməli, sənin bütün bu registrlarda səsin mükəmməl olmalıdır. Ritmin mükəmməl olmalıdır. Hafizən, yaddaşın. Qəzəlin qəzəliyyatı mükəmməl olmalıdır. Bilirsiniz necədir məhz söhbət?
Yəni öz haqqında deyə bilərik. Özün kim öz ayranına deyir belə turş deyir, demir. Zəif muğam ifaçısı var. Nəsə yoxdur. Niyə yoxdur ki? Çoxdurmu? Çoxdur, əlbəttə çoxdur. Əlbəttə çoxdur. Yəni məsələn yəni, adını qoyur ki, məsələn indi muğam oxuyur. Amma indi məsələn tutaq ki, bir balaca bir əsəyə oxuyub. Məsələn elə ola bilər deyər sonra ki, bir çargahın mənsuriyyəsini oxuya bilməz. Desin ki, məsələn, baş Şirazdan falan şöbəni oxuyur, onu oxuya bilməz. Deməli, muğam oxumaq o deyil ki, bir hissə nəsə öyrənmişsən, oxuyursan, sən muğam ifaçısısan. Yox. Təbii ki, hər sahədə yaxşısı da var, ortası da var, ən yaxşısı da var və belə deyə də pisi də var. Estrada ifaçıları arasında sizə görə xalq mahnılarını, arada seyyahları, muğamları oxuyan ən yaxşı kimdir? Yəni, Aygün Kazımovanın da repertuarında olub, Brilliant Dadaşovanın da repertuarında adətən geniş yer bəli, alır, arada oxuyur və digər ulduzlarımızda da bu. Məsələn, Brilliant'ın oxuduğu, ümumiyyətlə onun səs rizmları xalq ruhuna çox yaxındır. Məsələn, xırdalıqları. Sonra bir də onun təşəbbüsü xoşuma gəlir. Yaxşı yadımdadır ki, onun bir mahnısı vardı, orada Şahnaz muğamı oxuyurdu. Hətta məsləhət də aldı. Mənə çox sevindirdi ki, doğrudan da məsələn orada. Çünki onlar təbii ki, nə qədər bir oxusalar, bilsələr də o belə bir belə deyək də onun nöqtəsi, vergülün nəfəsləri var. Çox möhtəşəm alındı onda. Baş sponsor Gazelli Cafe. Sponsor Sintra şirkəti Su Resulları. 2010-cu ildən rəsmi fəaliyyəti başlayan Sintra şirkəti Azərbaycan su filtri bazarının lideri qalmaqda davam edir. Yarandığı tarixdən etibarən müştəriləri keyfiyyətli su filtrləri ilə təmin etməklə bərabər həm də 24 saatlıq peşəkar operativ və müddətsiz servis xidməti ilə seçilir. Sintra keyfiyyətli və qənaətli məhsulları ilə hər kəsin rəğbətini qazanmışdır. Sintra – evdən evə. Röyan oxumağa xoşuma gəlir. Bax, indi belə deyim də. Onun belə vaxtlar olur ki, qısa bir, lap təzə vaxtlarda qısa-qısa muğam parçalarını da eşitmişəm onda. Məsələn, onun da məsələn, çox maraqlı səs tembri var. Söyləmişsiniz ki, müsahibələrinizdə qızımın ifaçı olmağına icazə vermədi. Deməli, yo, onun da gözəl yo, səsi yo, var. Yox, belə deyil. İstəmədim ümumiyyətlə. Sadəcə mən musiqidən onu uzaq tutdum. Uşaqlıqdan uzaq tutdum. Elə uzaq tutdum ki, mənim özümün məsələn ehtiyacım nə mənada? Mən özüm qarmon sinifini bitirmişəm. Və evdə də piyaninam hər zaman olub. Piyaninada qarmon kimi ifa edirəm. Çünki qarmonda barmaqlar bir belə şirin çalır axı. Hə. Yəni mənə yaxın olanlar bilirlər, çoxsu bilir bu barədə. Mən o instrumenti də evdən uzaqlaşırdım ki, birdən həvəsi düşər uşaqdır da, istəyər, çalar, öyrənər, sonra mən onun qabağını ala bilmərəm. Bir də mən öz düşüncəmdə fikirləşirəm ki, bir ailədə bir sənətkar bəs eləyir. Bu mənim fikrim oldu, mən istəməzdim. Çünki belə mənə gəlir ki, o evlad nə qədər belə doğrudan da fərqlidir. Bəlkə də o öz necələr, öz valideynindən də yaxşıdır. Amma elə bil ki, nəsə elə bil ki, onu istəyir ətraf, nə bilim bu media. Haradasa elə bil ki, onu elə düşünürlər ki, o elə bil kölgədə qalır. Valideynindən yaxşı ifaçı olsa da belə. Olsa belə, hə, deyirlər ki, hə, filan kəsin, məsələn, oğludur da, ya filan kəsin, məsələn. Yəni ona görə bunları da elə o vaxtlar. Çox belə, çox fikirləşdim, ümumiyyətlə də, fikirləşdim, doğrudan da da. Amma səsi var qızınızın? Yox, yox. Yəni, səs var, niyə yoxdur, elə qəşə mahnılarda oxuyam. Amma ya belə ki, deyim ki,
fərqli bir səs ki, məsələn üçün, elə bir səs ki, tutaq ki, mənim müəllimlərim evimizə gedər, gəlib valideynlərimlə vuruşurdular ki, bu gerək səhnədə olsun, bu gerək olsun, bunun belə səsi var. Yəni, o qədər, öz o dövrdə də başqa idi axı, onda bilirsiniz, valideynlər istəmir axı olan evlatları. Amma indi istəyir. İndi istəyir, necə istəyir? Valideyn o qədər istəyir ki, bir də göz evladından gəlir. Bir də deyir Səkir ağa, bir mənə də qulaq asır, mənim bir belə yaxşı səsim. Baxmayaraq, muğamı qutarmışdı, muğam səsi var, çox tələbələr mən tanıyıram. Deyə də bilər, ancaq demirəm. Onlar muğamı qutarıblar, bugün onlar estrada oxuyanı kimi tanınırlar. Mən özüm şəxsən öz təşəkkürlərimi bildirirəm birinci xanımımıza, Mehriban xanıma ki, o doğrudan da bizim muğamı bütün dünyaya çıxartdı. Bütün dünyaya sübut elədi ki, doğrudan da muğam sənəti çox çətin sənətdir. Amma bunun elə bil yaradıcıları, bunu quranlar, bunun ən gözəlləri elə Azərbaycandadır. Bütün bunları gördüyü üçün bugünkü gənclər axınla gəlir muğama. Dünyada şöhrət tapan bir müsabiqədir, muğam müsabiqəmiz. Çünki dünyanın arasına geçsək, elə bizi görən kimi o saat suallar yağdırırlar. Çünki onlar o gəncləri eşidirlər, görürlər, dinləyirlər və hətta onların, belə deyək də, onların fanatları da əmələ gəlib, var. Muğam müsabiqəsində münsiflər arasında uzun zamandan bəri varsınız, hər zamanda varsınız. Siz özünüz kimi istəyərdiniz o münsifdə sizinlə bir yerdə, sizin yanınızda əyləşsin, hansı ki orada münsifdə yoxdur hal-hazır? Orada elə bir sənətkar oturmalıdır ki və oturub da. Onun sözünə həm xalqı inanmalıdır və onun çox hörmətli olan bir sənətkar olmalıdır ki. Çünki orada həmişə tərif deyil ki, tənqid də var da, düzdür. Və onun tənqidi də rahatlıqla qəbul olunsun, onun tərifi də qəbul olunsun. Təbii ki, orada hər bir sənətkarın özünün fikri var. Özünün yanaşması, sərbəstlik. Yəni orada heç kimə təzyiq eləyə bilməz. Sən belə düşünürsən, mən belə düşünürəm. Hətta fikirləriniz üstə düşməyə də bilər. Düşməyə də bilər, bəli, bəli. Elə də olur. 305 uşaqdan seçdiyimiz 20 nəfər və 20-likdən gələn 3-4 nəfər. 1-2-3 yerlər ki, məsələn, o 20-likdən seçilənlər. Bu çox çətindir. Artıq 2005-dən bu yana... Hə, müsabiqə yolu ilə il... tanınan, sevilənlər çoxdur, yetəri çoxdur. Qədər çoxdur. Çoxdur, fəxri adlar alanlar bəli, var. Sözsüz ki, onların da içindən seçilənlər var, parlayanlar var. Bugün də öz üzərində, bugün də öz... belə deyək, sənətini cilalayanlar var. Çünki bəzən olur, çox gözəl ifaçıdır, la birinci yeri tutur. Amma elə o uğuru orada da qalıb. Üzə çıxanlardan, öz üzərində işləyənlərdən hansılar dinləyirsiniz, bəyənirsiniz, sevirsiniz? Xanımlardan da ola bilər, bəylərdən də ola bilər. Bugün Təyyar var, İlkin var, Babək var. Qızlarımızdan bizim elə, məsələn, teatr səhnəsində olanlar var, lap gənclərdən var, məsələn, Vəfa var, Bəyim xanım var, ki, hansı ki 2005-ci bizim ilk müsabiqəmiz, bu günləri maşallah bütün dünya səhnələrinə çıxırlar. Əmir Aslanova var, yenə də Rəvani, o da operadadır, Aruzu Əliyeva var, Aytən Məhərrəmova var. Çoxdurlar. Milli Konservatoriya var, bizim Azərbaycan Mədəniyyət İncəsənət Universiteti var, bir də Asəf Zirnalı adına Musiqi Kolleci var. İldə burada nə qədər tələbə burada, belə deyək də, buraxılır və bu tələbələr fəaliyyətə başlayırlar. Hamısı bəyər, onların hamısı gəlib nəsə kimsə olur. Yox, əlbəttə ki. Bu hər sahədə belədir. Ay, sağ ol. Muğam ifaçıları arasında da anlaşılmazlıqlar, qalmaqal. Hətta bizim böyük sənətkarlarımız hal-hazırda var olanlar deyir ki, daha böyük sənətkarlarımızın da arasında çox böyük problemlər olub, sadəcə olaraq heç vaxt üzə çıxmıyor. Hər ailədə də o söz-söhbət olur. Amma görsən ki, o ailənin o söz-söhbəti öydən bayra çıxmaz. Burada da belədir. Onlar da istəsələr, bunu heç istəsələr. Amma görünür ki, özləri istəyirlər də bunu, nə bilim, bu. Hə, o heç, reklam falan və s. Bir rəqabət olmalıdır, o da sağlam rəqabət olmalıdır. O necə olur? Tox, mən bir xanəndə olaraq çarqah oxudum, şüştər oxudum, bacırın, sən də gedib oxudum. Əgər oxumursansa, bacarmırsansa,
Deməli sənin hələ o sənin potensialın yoxdur. Ya bu bacarığın məndən aşağıdır. O mən onun o söz söhbətinə istəyir. O nə eləsə də o bir məna vermir axı. Çox rahat bir insanam. Niyə rahatam? Çünki vallahi indi bilmirəm bu verilişimiz nə dərəcədə. Mən Allaha bağlı adamam. Oxumuşam. Mən Allaha bağlı adamam və Allah Taala mənə iki dəfə yol açıb qismət eləyib mən həcc səfərinə getmişəm. Məni orada cəlb eləyən bir səhnə oldu. O Kəbə ətrafında təvab deyirlər. Bütün milyonlar insan ziyarətə gedən o insanlar o Kəbənin ətrafında təvab eləyir. O ehramın altında nazir var, müəllim var, həkim var, ziyalı var. Adi, heç Allah bəndəsi, hamısı Allah bəndəsidir. Orada heç bir seçim yoxdur sən kimsən, ey insan. Heç kim heç kimdən artıq deyil. Əslində hər zaman belə olmuşdum. Amma o ziyarətlərdən sonra, o səfərlərdən sonra ümumiyyətlə insanlardakı bu dedikodu, bilmirəm, bu söz-söhbət, danışıq məni heç maraqlandırmır. Sevin. Bugün belə gözəl insanla söhbət edirsən, gözəl bir aparıcıdır. Sən sevin ona. Bütün gözəlliklər səni sevindirsin. Təbiətdə nə varsa səni sevindirsin. Uğurlar varsa həmin insanın uğuruna sevin. Gəlin, razılaşaq da. Biz indi gözümüzü açıb gördüyümüz insanlar var. Səkinə xanım böyük sənətkardır. Və öyrəşmişik ki, indi düşünürsən də insan bəlkə necəsə, yenə də çox səmimiyyəti ilə, gülüşü ilə, zarafatları ilə daxil oldu bura. Və belə şeyləri görəndə insanın müəyyən qədər bir həyəcanı da gedir. Qarşısındakı insanla da nəzərə alsaq ki, ilk dəfədir Səkinə xanımla müsahibimdir, qarşı-qarşıya belə bir veriliş çəkirik. Və Səkinə xanım gəldi, telefonunu çıxartdı, şəkillər çəkdi. Səkinə xanım İnstagramda da var. Bəli. Özü orada, belə deyim, mən xeyr, mən yoxam, elə özüməm, niyə olmuram? Vaxtım olanda elə özüməm. Siz İnstagramınıza nəzər yetirəndə, ən daha çox özünüzün də belə paylaşdığınız şəkillər Zeynəb Xanlarova ilədir və Arif Babayev ilə daha çox paylaşdığınız şəkillər İnstagramda sənət yoldaşlarınızdan. Onları daha çox sevirsiniz deyəsin. Mən səhnəyə gələndə, opera səhnəsində Rubaba Muradova idi, Zeynəb Xanlarova idi, Nəzakət Məmmədova idi. Bu üç xanımın o dövrünün belə necə deyərlər də bir parlaq vaxtında. Əlbəttə ki, Zeynəb xanım bugün də bizim ən parlaq sənətkarlarımızdandır. Və Arif Babayev, Canəli Əkbəri, Baba Mahmudoğlu. Bunları görüb gəlmişəm. 30 il məsələn bu sənətkarlarla mən eyni səhnə paylaşmışam. Təbii ki, bu insanlar mənə doğmadır və mən yaş fərqim olsa da, mən onların gözünün qabağında böyümüşəm. Adi, sıralı həyatda xarakteriniz necədir? Mən belə gördüm ki, deməyi, gülməyi, danışmağı daha çox sevim. Hər zaman yox, hər dəfə yox. O demək, gülmək mənim öz müsahibimdən deyim, tərəf müqavilimdən deyim. Yəni, ondan asılıdır. Əgər belə deyək, əgər mən burada belə yaxşı alındısa, bu təbii ki, bu sənin burada xidmətin oldu. Niyə? Çünki mən belə deyilir və özüm də istəyirəm ki, enerjimi əgər ötürürəmsə, mütləqdir ki, o enerjini də alam. Almayanda mən o məkandan qaçaram. Sözün əsl mənasında. Mən elə heç bir şeydə danışmaram, bəlkə də belə yola verib və durub çalışaram, yordam, durum gedim. Deyirsiniz ki, mətbəxtlə aranız çox gözəldir və istirahat etdiyiniz yerlərdən biri mətbəxtlə. Ümumiyyətlə, tək mən yox, mən fikirləşirəm ki, İndi xanımlar da baxır. Əsl xanım odur ki, bax, hələ girsin öz mətbəxinə. Orada, vaxtı olanda, özün öz əlinlə, öz belə gözəl o əlinin duzu ilə öz ailəsinə xidmət eləsin. Öz evlatlarına xidmət eləsin. Evlatlarının həyat yoldaşını sevindirsin. Ev işləri görmürəm, açığımda deyim. Mən onu deyə bilmərəm. Heç bir ev işi görmürəm. Amma vaxtım olanda belə qəşəng girirəm o quxnuya, mətbəxə. Orada belə ürəyin istəyən. Hər cürə, ələ tutmuş özümüzün
Bakı yeməklərimizdən tutmuş. Ən yaxşı bir şey. Ən belə ən yaxşısını hər şey bacarıram. Şükür Allah ki, istəyir qutabı olsun, düşbərəsi olsun. Yəni xəmir işi bir də çətin. Yəni sizə qonaq gələn hər bir kəs. Yox, qonaq, yox, yox. İndi qonaq gələndə təbii kömək, köməkçi qonaq. Qonağın o boyda həngaməsinin qabağında dura bilmərəm. Kömək eləyəcək, kömək eləyəcək. Amma hər halda o qonağa layiqincə nə lazımdırsa, məsələn ki, mən fikirləşirəm ki, bu qonağa, baxır o qonaq məsələn, o mənim xarici ölkədən də qonaqlarım olur, öz regionlarımızdan olur. Yəni, hansı qonağa nəyi, mən onu təqdim eləsəm, onu təcrübləndirə bilərəm, bax, onu da bacarıram. Toylara getməmişsiniz ki? Zamanında, 30 il bundan qabaq getmişəm, teatra gələndən sonra mən tələbələrimə deyirəm ki, uşaqlar, bəli, maddiyyat yaxşıdır, pulu sevmək çox yaxşıdır, yəni maddiyyata bağlanmayın. Sizin qazanc yeriniz tək teatr olub? Bilirsən, tək teatr olub, bəli, elə demirəm mənə rahat olub, çətin olub, amma o çətinliyə də dözmək lazımdır. İstəyirəm, məni dinləyən tamaşaçı, dinləyici mənə qulaq atsın. Haradasa onun fikri nədəsə qalmasın. Təbii ki, bizim gözəl məclislərimiz var, toylarımız da var. Amma istərsən, mən toya gəlib də bu adam. Gəlib yesin, içsin, şənlənsin. Elə bir insan ola bilər ki, arzusu olar ki, evladımın toyunda istəyirəm ki, məhz Səkinə xanım gəlsin, bir ağız ifa etsin. Nöşə eləməmişəm. Onu ifa eləmişəm, bugün də eləyirəm. Novruzla bağlı hər hansısa bir xatirəniz var bayramla bağlı. Pala baxmaq mı deyim, yumurta döyüşdürmək mi deyim? Ən maraqlı bir inanc qapıya qulaq asmaq idi. Fikirləşirdim ki, qulaq asım görüm orada nə deyəcəklər ki? Bax, o mənim o söz mənim həyatımda da öz əksini tapacaq. Bax, belə şeylər olur. Qulaq asmışsınız. Hə? Bir gəlib, biz... gəlib əlbəttə ki, qulaq asanlar da olurdu. Və bir dəfə uşaq idim, yəni biri gəlib bizim qapımızdan qulaq asanda, mənim də onunla xəbərim yox. Qapını açmışam və onun özü qapını açmağıma çox sevinib. Nə zaman o xanımla görüşəndə, rastlaşanda o sözü deyir ki, o qapını həm mənim üzümü açdın, həm öz üzümü açdın. Baş sponsor Gazelli Cafe, sponsor Sintra şirkəti Sure Suları. 2010-cu ildən rəsmi fəaliyyətə başlayan Sintra şirkəti Azərbaycan su filtri bazarının lideri qalmaqda davam edir. Yarandığı tarixdən etibarən müştəriləri keyfiyyətli su filtrləri ilə təmin etməklə bərabər həm də 24 saatlıq peşəkar, operativ və müddətsiz servis xidməti ilə seçilir. Sintra keyfiyyətli və qənaətli məhsulları ilə hər kəsin rəğbətini qazanmışdır. Sintra evdən evə. Sizin özünüzə, yaxınlarınıza bu bayramda nə arzu edirsiniz? Birinci deyirəm, hər bir şeyin həyatda nəyə nail olmaq istəyirsən, nəyə qazanmaq istəyirsən, insana sağlamlığıdır. Allah Taala hər birimizə möhkəm can sağlığı versin. Və ikincisi, Allah ruzu getirsin. Çünki ruzunu da verən Allah Taaladır. Ruzumuzu bol eləsin. Hər kəsin qazanı qaynasın, süfrəsi dolu olsun, üzü gülsün. Bu bayram barış bayramıdır, bu sevgi bayramıdır, bərabərlik bayramıdır. Həyatın, təbiətin canlanan bir zamanı deviridir. Can deyik, can eşidik. Allah Taala cəmilikdə, ümumilikdə xalqımızı qorusun və əlbəttə ki, bütün soydaşlarımızı, günləri xoş olsun, ruzu bərəkətləri bol olsun, ehtiyacları hələ muğam olsun. Bayram günü olsun. Bizim qonağımız Səkinə xanım İsmayılov olsun. Biz burada əyləşək, belə gözəl söhbət eləyək, belə bir gözəl səmimiyyət və müsbət enerji alım. Amma Səkinə xanım bizim üçün balaca bir şey oxumasın. Oxumaq. Balaca. Könlüm istər görəm yarı.
beş günden bir Könlüm ister görem yarı Üç günden bir, beş günden bir Arzulara vefadarı Üç günden bir, beş günden bir Arzulara vefadarı Üç günden bir, beş günden bir Üç günden beş günden yok, her gün bu güzel simaları görək. Bu güzel tamaşaçılar her gün sizi izlesinler. Siz de o güzel simanızla her gün bu tamaşaçıları salamlayasınız. Verilişimizin sponsoru Gazelli'dir. Gazelli şehrimizin merkezinde yerleşen mühteşem bir istirahat kompleksidir. Siz Gazelli'nin kafesinde güzel təamlardan, dadlı təamlardan dada bilirsiniz. Onun fitness klubunda İdmanla məşğul ola bilərsiniz və sizin üçün, xüsusən də xanımlar üçün ayrılan xüsusi məkanlarda istirahat edə bilərsiniz. Gazelli, hər kəsin ürəyincə olan bir məkan. Növbəti sponsorumuz Sintra şirkətidir. 2010-cu ildən fəaliyyət göstərən Sintra şirkəti İspanyanın Puricom şirkətinin Azərbaycanda rəsmi nümayəndəsidir. Yüksək keyfiyyətli su filtrlərini sizə təqdim edən Sintra şirkəti evdən evə prinsipi ilə işləməklə yanaşı, həmçinin hər birinizə ömürlük zəmanətdə təqdim edir. Odur ki, Sintra şirkətinin su filtrlərindən istifadə etsəz, yüksək keyfiyyətli tərtəmiz suları evinizdə içəcəksiniz. Sintra hər zaman sizin üçün. Bizim verilişimizin sponsorları var, dostlarımız var. İlk öncə mən buradan Gazelli Təşəkkür eləmək istəyirəm. Gazelli bir kompleksdir. Daxilində istirahat üçün lazım olan hər bir şey var və şəhərin mərkəzində yerləşir. Orada gedib istirahat edə bilərsiniz, idman edə bilərsiniz, gözəl təamlardan dada da bilərsiniz və xanımlar üçün xüsusən orada xüsusi gözəl şərait yaradılıb. Təşəkkür edirik buradan Gazelliyə və bizim növbəti sponsorumuz var. Sintra şirkəti və Surə suları. Sintra su filtrləri və onların ərsəyə gətirdiyi Surə sularının Bu bayram günündə sizə bax belə hədiyəsi var. Surə sularından xüsusi bir məbləğdə ürəyiniz istəyən vaxt zəng vurur ki, sizə evinizə ürəyiniz istəyən qədər su gətirirlər və siz o təmiz sulardan dadırsınız. Bunu sizə təqdim edirik. Sağ olun, su qədər ömür biz olsun. Nə gözəl sponsorlardır. Su, su həyatdır həqiqətən. Bəli. Və Sintra şirkətinə əgər müraciət eləsəz yenə eynidir və su filtri də götürsəz, sizə də xüsusi bir böyük bir endirim edəcəklər. Bu da onların, bax, o kartıdır. Sintra şirkətinin məhsulları Surə sularından da hər zaman istifadə edin. Zəng vurun, ürəyiniz istəyən qədər. Yəni ki, bu sudan çox istifadə edirsiniz. Təşəkkür edirəm. Sağ olunuz. Bir daha bütün komandamıza, bütün kanalımıza böyük-böyük uğurlar. Mən sizə çox sağ ol demək istəyirəm, Səkinə xanım. Mən hər zaman söyləyirəm və hər dəfə mənimlə müsahib olan, hər sahədən olan, öz işinin peşəkarı və sənətkarı olan insanlar mənə nəyləşəndə, mən sonunda bir daha bir şeyə də əmin oluram. Əsl sənətkar həm də sadə və səmimi olan insanlardır. Çünki sənət və onu birləşdirəndə sənətkar olur. Mən sizə təşəkkür edirəm. Bayramınız bir daha mübarək olsun. Bundan da gözəl bayramları hər zaman sevdiklərinizə biləyirəm. Amin, çox sağ olun, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünlük də efirimizin sonuna gəldi və bugün fərqli bir məkanda çəkilişimizi etdik. Muğam mərkəzində çəkilişimiz baş tutdu. Mən buradan bir daha bizə yaratdıqları şəraitə görə Muğam mərkəzində onun rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk. Bayramınız bir daha mübarək olsun. Hər zaman hər şey ürəyiniz istəyən kimi olsun, hörmətli xanımlar, cənablar. Gələn həftə yenə də gözəl qonaqlarımızla sizinlə görüşəcəyik. MTV Azərbaycanda qalın. Baş sponsor Gazelli Kafe. Sponsor Sintra şirkəti Surə suları.